Rusiya rəhbərliyi Ukraynada apardığı xüsusi hərbi əməliyyatın hədəflərini dəyişsə, Kiyev və Moskva arasında danışıqlar mümkün ola bilər. Bunu Ukraynanın müdafiə naziri Oleksiy Reznikov Ukraynanın bərpası üzrə dialoqlar forumunda çıxışı zamanı deyib. Onun sözlərinə görə, Rusiyanın məqsədi Ukrayna xalqını yer üzündən silmək idi, çünki bu ölkənin fikrincə belə xalq mövcud deyil. Nazir həmçinin qeyd edib ki, Ukrayna bütün qonşularla mərhuman münasibətlər saxlaya bilər.